Sərnişinlər Naxçıvan istiqamətində təyyarə bileti tapa bilmədiklərini deyirlər. Bilet almağa gəldiniz. Bəli, bəli. Hara? Naxçıvan, Naxçıvan şəhəri. Tapa bildiniz bilet? Yox, deyirlər 20-sinə qədər yoxdur, indi görək. Xəstə yatmışam, onu aparmaq lazım, getmək lazımdır. Naxçıvandan bura xəstə yatmışam. İndi apara bilmirsiniz? Yox, yoxdur bilet. Bəs deyirlər nə vaxt olacaq? Xəbər verən yoxdur. Naxçıvana bilet həmişə problem olubdur. Günlərlə sonra əziyyət çəkir bu bilet alanda. Tələbat çox olduğundan kassaların qarşısında uzun növbələr yaranır. Sərnişinlər bilet almaq üçün saatlarla gözləməli olurlar. İndi növbə gözləyirsiniz? 392. Şu anda 195-də falan 390-a qədər yolu var. Millət vəkili Fazil Mustafa isə Xəzər xəbərə bildirdi ki, bu acınacaqlı durumdur və həllini tapmalıdır. Onun sözlərinə görə bilet tapılmaması məsələsi dəfələrlə Milli Məclisdə də müzakirə olunub. Onlayn bilet formatı da özünü doğrultmadı. Yəni, xüsusilə də əsas biletlərin gizlədilməsi məsələsi bir fakt olaraq qalmaqdadır. İran yolu təhlükəli. Xarici İşlər Naziri xəbər arıq edir ki, bu yolla ümumiyyətlə İrana səyahət etməsinlər vətəndaşlarımız. Belə bir vəziyyətdə ancaq təyyarədən başqa gediş-gəliş yolu qalmır. Və bu yolu da bu həm biletin baha olmağı, həm də biletin olmamağı ciddi bir situasiya yaradır. Böyük təyyarələrin oradan alınması daha çox sərnişin daşınmasına imkan vermir. Aviakasiyanın qarşısındayıq. Təxminən saat 12 radələrində aviakasiyadan çıxan sakinlər arasında sorğu edərkən bildirdilər ki, Naxçıvana bilet tapa bilmirlər. Bundan şikayət elədilər və bildirdilər ki, ayın 20-sinə də bilet tapa bilmirlər. Amma 1-2 saatdan sonra artıq aviakasiyadan çıxan sakinlər bilet tapa bildiklərini bildirirlər. Təxminən sabahsı günə və birisi günə artıq bilet ala bildiklərini bildirirlər. Çünki əlavə reyslər açılıb. Məsələn, günə planlaşdırılıb 4 reys varsa, məsələn, o 4 reys dolubdur, əzəldən dolubdur, əvvəlcədən dolubdur. İndi əlavə tapalintinli reyslər açıldı, onu aldıq. Amma ikisini almaq istəyirdim, bir axşam ala bildim məcburiyyətdən. Biletlər arada dedilər yoxdur, sonradan növbəti reyslər açıldı, sonra bileti rahat aldıq. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətindən Xəzər xəbərə bildirildi ki, Azal sərnişinlərin Bakı-Naxçıvan arasında reysləri olan tələbatını tam ödüyür. Bu istiqamətdə heç bir sərnişin biletsiz qalmayıb. Sərnişinlərin artan tələbatına cavab olaraq Bakı-Naxçıvan-Bakı marşrutu üzrə gündəlik reyslərin sayı 10-dan 12-yə çatdırılıb. Aytən Feyruz, Vüsal Hüseynov, Xəzər xəbər.